Dövlət Bayrağı Günü münasibətilə Abşeronda da Bayraq Meydanına yürüyüş təşkil olunub. Yürüyüş iştirakçıları Xırdalan şəhər Heydər Əliyev prospekti, Zərifə Əliyeva və Qalubiyev küçələrində rayon mədəniyyət mərkəzinin qarşısına doğru hərəkət ediblər. Tədbirdə maraqlı kompozisiyalar nümayiş olunub, rəqs qrupları konsert proqramı ilə çıxış ediblər. Bayram tədbirinin iştirakçıları mədəniyyət mərkəzinin foyesində Azərbaycan tarixində mövcud olmuş xanlıqların bayraqlarından və məktəblərin çəkdikləri rəsimlərdən ibarət sərgi ilə də tanış olublar. Üç rəngli bayrağın yenidən Azərbaycanın müstəqillik rəmzinə çevrilməsində ümumilli lider Heydər Əliyevin tarixi xidmətləri qeyd edilib. Thank you.